Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiği proqramla işsiz və iş axtaran şəxslərin əmək bazarına daxil olmaq imkanları artırılıb. Beləliklə, həm kurslarda iştirak edərək hər hansı peşəyə yiyələnmək, həm də aylıq məvacib əldə etmək mümkündür. Xəzər Xəbər Az'ın məlumatına görə, sənət öyrənmək istəyənlər agentliyə müraciət etdikdən sonra işsiz statusu alaraq kurslara qatıla bilərlər. Həmin kurslardan birinin rəhbəri Vüsalə Günəşovanın sözlərinə görə təlimlər həftədə 5 dəfə olmaqla 3 saat keçirilir. Vüsalə Günəşova bildirir ki, kursun sonunda imtihandan uğurla keçənlərin əksəriyyəti əmək bazarına cəlb olunur. Kurslara qatılanlar da təlimlərin sonunda hər hansı peşəyə sahib olacaqlarına inandıqlarını deyirlər. Dövlət Məşğulluq Agentliyinin şöbə müdürü Elşad Məhərov isə bildirib ki, kurslar həm agentliyin tabiliyindəki mərkəzlərdə, həm də özəl tədris müəssisələrində təşkil olunur. Hazırlıqların müddəti 6 aydır və hər tələbəyə minimum aylıq əmək haqqı məbləği qədər, yəni 345 manat təqaüd verilir. Kursu bitirənlər iş yerlərinə görə və agentlik onların müsahibələrə hazırlanması kimi məsələlərdə də dəstək göstərir. Elşad Məhərov qeyd edir ki, 2022-ci ildə kurslara cəlb edilən 4575 nəfərdən 2827-si məzun olub və həmin şəxslərdən də 1752 nəfəri işlə təmin olunub.